Ey iman edenler, iman edin mənası nədir? Bəli, bu da Quran ayəsidir, əstəğfirullah. Ya eyyuhəllədinə əmənu, əminu. Bunun da haqqında danışmışıq, əziz qardaşlar. Bu barədə də əvvəlki söhbətlərimizdə söz cavabımız olub. Çalışaq ki, bunları təkrar eləməyək belə sualları. Ey iman edənlər, iman edin. Ya eyyuhəllədinə əmənu, əminu. Nə demək olur bu? Ey iman edənlər, iman edin. De, iman edib nəyin iman eləsə təzdən? Alimlərimiz deyirlər ki, burada üç vəcih var, üç yön var. Bir, yəni üç kəsə də xitabı var burada, üç qrupa xitab var. Bir, müminlərə, müsəlmanlara. Ey iman edənlər, iman edin, yəni imanınızı kamilləşdirin, yəqinliyinizi artırın. İman etdim deyib, əlinizi boş buraxıb dayanmayın. Özünüzü gəlişdirin, özünüzü yetişdirin. Bu iman eləyən həqiqi müsəlmanlar üçün. İkinci zümrə münafiqlərdir. Ey iman edənlər, iman edin. Ey üzdə iman etdim deyənlər, həqiqətən iman edin. Üçüncüsü, baxırsın, burada artıq İslam edənlər yox, iman edənlər, münafiqlər haqqında elə deyirik. Yəni, İslam, iman bizim etiqadımıza görə eyni şeydir. Üçüncüsü, əhli kitabadır kitab. Ey iman edənlər, yəni, ey Tövrata, İncilə vaxtında iman edənlər, indi də İman edib İslamı, Məhəmməd Mustafa'nın Qur'anı sallallahu aleyhi ve sellem və Qur'an-ı Kerimi qəbul edib onlara iman edin deyə bu ayət kərmənin də mənası var deyir ülamamız.